Artıq havalar soyuyub. Biz bu soyuq havalarda uşaqlarımızı necə geyindirməliyik? Biz burada tez-tez müşahidə edirik. Uşaqlar kalkotka, üzərindən corab, üzərindən daha qalın bir şalvar, yeni bu tipli geyindirilir. Bu düzgün deyil. Biz çox geyindirməklə uşaqlarımızı soyuqdan qorumuruq. Əksinə, uşaqlar çox qalın geyindiriləndə çox tərləyirlər və bu da onların daha tez xəstələnməsinə şərait yaradan bir faktor yaradırıq. Uşaqları üst-üstə geyindirməklə siz onları qorumursunuz, əksinə onlara daha mənfi təsir göstərirsiniz, onların xəstələnməsinə də bəzən səbəb olursunuz. Hər zaman evdə olduğu qaydada geyindirib, üzərindən, məsələn, soyuq havadırsa, çölə çıxırsa bir dənə kurtkanın gödəkçəsini bir dənə geyindirib və əgər kalkotka varsa, əlavə corab geyindirməyə də ehtiyac yoxdur. Bir həkim kimi sizə məsləhətim budur ki, uşaqları geyindirən zaman bütün bu faktorlara nəzər yetirəsiniz.